Salam əzizli TV izləyiciləri, İş Başında Verilişinin daha bir buraxılışı ilə qarşınızda mən Nərminə Həsənova. Tələbələrimizin də çoxsaylı istəklərini nəzərə alaraq, bugünkü verilişimizin qonaqları Maliyyə Şöbəsi olacaq. Buyurun onlarla birlikdə iş başında olaq. Əziz izləyicilərimiz, qeyd elədiyimiz kimi, bugünkü verilişimizin mövzusu maliyyə ilə bağlıdır. Biz hal-hazırda maliyyə şöbəsi olan binadayıq və maliyyə şöbəsinin baş mühasibi olan Samir Musayevin otağının qarşısındayıq. Gəlin onunla həm söhbət olmağa çalışaq. Salam, olar. Hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Özünüz təqdim edərdiniz. Samir Musayev, Bakı Mühəndis Universitetinin baş mühasibi, maliyyə şöbəsinin rəhbəri. Çox gözəl. Öz şöbəviz haqqında ümumiyyətlə ətraflı məlumat verərdiniz. Nə işlərlə məşğuldur? Ümumiyyətlə, Bakı Mühəndis Universitetinin maliyyə şöbəsi illik büdcənin tərtib olunması, ondan sonra xərclərin nəzarət olunması, dövlət qurumları qarşısında öhdəliklərin yerinə yetməsi, vergi, desimif və digər qurumlar qarşısında, ondan sonra təqaüdlərin hesablanması və ödənilməsini, ondan sonra tələbələrdən təhsil haqqlarının hesablanması, yığılmasına nəzarət və digər məsələlərlə məşğul oluruq. Bizim şöbəmiz arxa planda görürsənizsə də hər daim universitetin demək olar ki, bütün fəaliyyətlərində öz əksini tapan maliyyə məsələlərinin hərəkəti haqqında və yaxud da onların nəzarəti, onların həyata keçirilməsi ilə məşğul oluruq. Ümumiyyətlə, maliyyə şöbəsinin işçiləri neçə nəfərdən ibarətdir? Sizə kömək edən işçilərin sayı nə qədər? Əslində, bizim maliyyə şöbəsində ümumi olaraq işçi sayı çox olmalıdır. Amma bizim universitet elektron universitet olduğuna görə və bəzi yeni proqramların tətbiq olunduğuna görə bizdə çox işçiyə ehtiyacı olmur. Ümumi olaraq bizim şöbəmizdə 6 nəfər, mənlə bir yerdə 6 nəfər işçimiz var. Onlardan Emin müəllim, Amit müəllim, ondan sonra Asif, Asim və Tərana xanım. Ümumiyyətlə, işçilər arasında müəyyən iş bölgüləri var. Birazdan siz onlarla yəqin ki, tanış olasınız. Emin müəllim maliyyə işlərinə baxır, maliyyə hesabatının hazırlanması. Amit müəllim bizdə vergi, desimif və digər təqaüdlərin hesablanması, məzuniyyət, ezamiyyələrin hesablanması. Asif Həmzotov tələbələrdən təhsil haqqlarının hesablanması və digər gəlirlərin tənzimlənməsi. Asim Əliyev isə bizdə təqaüdlərin hesablanmasına baxır. Tərənan xanım isə bütün bu sənədləşmələrə, bütün bu əməliyyatların sənədləşməsinə nəzarət edir, sənədlərin giriş çıxışına və bütün məsələlərdə bizim digər əməkdaşları köməkləyir. Çox gözəl. Ümumiyyətlə, sizinlə həm söhbət olmaq çox gözəldir, amma işçilərimizi də tanımaq istəyirik. Onlara tanışdırardınız. Bir də sizin fəaliyyətinizi mən çox dəstəkləyirəm. Tələbələrin ümumiyyətlə sosial tərəfdən, yəni həm elmi tərəfdən, həm də sosial tərəfdən inkişaf eləməsi çox vacibdir, önəmlidir. Mən özüm də burada baş mühəndis universitetinin Yarımşat müəllimiyəm. Tələbələrimizi çox sevirəm. Onları da həmçinin sizə də gələcəkdə yəni bol nailiyyətlər arzulayıram. Bu cür fəaliyyətlərimizin davamı gəlsin, daha yaxşı, daha müvəffəq olasınız inşallah. Çox sağ olun səmimi və gözəl sözləriniz üçün. Biz də sizə işimizdə uğurlar arzu edirik. Sağ olun. Uğurlar sizə. Sağ olun. Bəli, əziz izləyicilərimiz, biz Maliyyə Şöbəsinin yeganə xanım əməkdaşı olan Tərana xanımın yanındayıq. Buyurun, gəlin onunla birlikdə həm söhbət olaq. Salam, olar? Salam, necəsiniz? Özünüzü təqdim eləyərdiniz. Sağ olun, çox sağ olun. Münasibatlıq şöbəsinin əməkdaşı Tərana Zamanova. İşiniz nədən ibarətdir? Hansı işlərlə məşğul olursunuz? Mən
əsasən məsbatlıq şöbəsinin sənədləşmə işlərinə baxıram. Yəni banklara köçürülən pul köçürmələridir, elektron qaymələrin vurulmasıdır, yəni onların qəbul edilməsi, təsdiqlənməsi, həmçinin müavinətlərin göndərilməsi elektron şəkildə. Banklara köçürülmə işi dediniz. Yəni ümumiyyətlə təkcə tələbələrin, yoxsa müəllimlər də buna daxildir? Universitet daxilinə köçürülmə gedirsə, tələbə, müəllim, hər hansı bir şirkət nə ödəmə ödənilirsə, onların yəni bütün köçürülmələri, yəni bütün sənədləşmələri. Hamısı sizin nəzarətiniz altından keçir elə? Yoxsa... Nəzarət deyəndə ki, yəni ki, rəsmiləşdirilməsi deyək ki. Elə başqa əlavə, yəni bu ödənişlərlə bağlı nə deyə bilərdiniz, tələbələrimizi məlumatlandıra bilər? Əlavə, heç bir şey, əlavə tələbələri demək istəyirəm ki, yəni təhsil haqqını yəni, sistemə baxıb, normal köçüsünə, vaxtı-vaxtında ödənişlərini ödəsinlər və sonra deməsinlər ki, yəni falan qədər ödəmişəm. Yəni o sistemdə net olaraq o rəqəm görünür də, yəni bu təhsil haqqısı nə qədərdir. Bir də görürsüz tələbə ödəyir. Tələbə təzədən ərizə ilə müraciət edir ki, ödəmişəm. Məsələn burada 150 manat görsəmsə, gedib 190 manat ödəyibdir. Deyir mənim 40 manatımı geri qaytarın. Yəni o əlavə artıq işdir də. Dediniz ki, vaxtı-vaxtında ödəsin. Vaxtı-vaxtında ödənişlər olmayanda nə problemlər yaranır? Məsələn, onların imtahanları ilə bağlı bir problem olur, yoxsa? Əlbəttə olur. Yəni, o daha çox tədris hissəsi ilə bağlı olan bir şeydir. Yəni, diplomların alınması da ona bağlıdır, deyirsiniz də, yəqin ki. Yəni, ödəniş köçürülməsə, tam orada yəni, limit var. O limiti yəni, ödənilməsə, tələbələr imtahana buraxılmır. Həm də imtahana buraxılması üçün bizdən xüsusi arayış alınmalıdır ki, yəni borcu yoxdur, arayışı alınır, daha sonra imtahana buraxılırlar. Çox sağ olun, işimizdə sizə uğurlar arzu edirəm. Sağ olun, çox sağ olun, xoş oldu sizə. Bizim üçün də xoş oldu, sağ olun. Sağ olun. Daha necəsiz? Özünüz təqdim edərdiniz. Mühasibat şöbəsində aparıcı mütəxəssis Emin Təmir xanım. Sizin işiniz nədən ibarətdir? Hansı işlərlə məşğul olursunuz? Ümumiyyətlə, belə deyək, mühasibat şöbəsi ümumi işimiz barəsində məlumat verək. Bilirsiniz ki, bizim universitetin gəlirləri əsasən tələbələr üzərindən qaynaqlanır. Yəni, üç hissədən gəlirimiz, mədaxil-daxil olmalarımız var. Dövlət sifarişi tələbələr, ödənişli tələbələr və yataqxana ödənişləri var. Gündəlik olaraq biz hal-hazırda bizdə bütün mədaxillər və məxariclər daxil olmalı və çıxışlar hamısı bank üzərindən olduğu üçün gündəlik olaraq bank ödənişlərini təqib eləmək, bank ödənişlərini tələbə məlumat sisteminə daxil etmək, yataqxana ödənişlərini tələbə məlumat sisteminə daxil etmək için. Çünki tələbə avtomatik olaraq pul ödəyən kimi bankda həmin gün ərzində görə-gör sistemdə görməlidir. Ümumiyyətlə, təqaüd sistemi və təhsil haqqı sisteminin təyin edən adamlarımız var işləyən. İndi siz onlardan ətraflı şəkildə özünüz nə sualınız varsa soruşarsınız. İşimiz də o barədə ondan ibarətdir ki, yəni əmək haqqı hesablanması, ödənişlərin bankdan çıxış, düzgün hesablara vurulmasını təyin etmək, yoxlamaq, belə. Çox sağ olun. Sağ olun. İşimiz də uğurlar arzu edirik. Asif Həmzətov, mühasibatlıq şöbəsinin mühasiblərindənəm. Mənim əsas işim təhsil haqqılarla bağlıdır. Tələbələrin təhsil haqqının hesablanması il və semestrlər üzrə təhsil haqqı ilə bağlı
araçların təqdim olunması tələbələrin sifarişlərinə uyğun universitetin və nazirliklərin hesabatlarını hazırlamaq, təhsil haqqlar, ümumi büdcə üzrə və belə deyim də, təhsil haqqı ilə bağlı nə sualınız varsa buyura bilərsiniz. Məsələn, belə bir sual verim. Ödənişli tələbə qəbul olubdu universitetə. Sonradan onun təqaüd ala bilmirdi, amma sonradan təqaüd ala bilər. Əlbəttə mümkündür. Yəni, hər bir ixtisas üçün qanunvericiliklə hər semestrin sonunda yekun qiymətləndirməyə əsasən dövlət sifarişli tələbələrin sayı qədər ilk o qiymətləri yaxşı olan, müvəffəq olan tələbələr təqaüd alır. Ödənişli təhsil alan tələbələrdə, məsələn, güzəştlər ola bilərmi? Olarsa, hansı hallarda olar? Güzəştlər dövlətin təyin etdiyi o dediyiniz çərçivələrdə mümkündür. Bu nə ola bilər? Biz və bunu qeyd edelim ki, biz universitetə yeni qəbul olan tələbələrə xüsusilə bunu soruşuruq qeydiyyat vaxtı. Əgər ailədə məcburi köçkünlük varsa, ailədə suvereni statusu dediyimiz adlandırılan, şəhid ailəsidirsə və ya ailədən şəhid olan Qarabağ müharibəsində əlil olan varsa, həm bu tələbələr dövlət imtiyazlı təhsil alırlar, dövlət hesabına belə deyim də, təhsillərini davam etdirirlər. Və ya valideynlərini biri vəfat edib, digər valideynin himayəsində olan və ikinci valideyn də əgər əlillik qrupu varsa, bu da dövlət tərəfindən qarşılanır. Belə bir sual da verim. Tələbənin ödənişli daxil olarkən onun ödənişinin məbləği dövlət tərəfindən təyin olunur, yoxsa universitet tərəfindən? Bu ümumi razılaşmadır. Yəni, belə deyim də, mən də tam cavab verə bilməyəcəm. Yəni, bununla bağlı rəhbərlik var, bizdə elmi şura var. Elmi şuranın qərarlarına əsasən biz sadəcə sistemdə qeyd olunanlara baxırıq. Belə bir şey deyim, tələbələr daha çox təhsil haqqı niyə bu qədər oldu, hesablanmaqla ilə bağlı suallar gəlir. Hesablanma çox sadədir. İl ərzində bizdə bir il üçün normativ 60 kredit dərsdir. 60 kredit dərs də bir illik təhsil haqqı üzərinə yəni hesablanır. Tələbənin illik təhsil haqqını bölürsünüz 60-a bir kreditin məbləği eləyir. Və buna görə də bəzən 30 kreditdən artıq və ya əsi dərs götürənlərdə bu hesablamaya, belə deyim də, ehtiyac duyulur. Bir də, məsələn, bu suallarda daha çox verilir. Tələbələr çox vaxt elə olur ki, universitetə ilk qəbul olduqları vaxt, hələ təzə qəbul olublar. Amma ödənişin yarısını birinci semestr, yarısını ikinci semestr ödəmək istəyirlər. Yəni, bu mümkündürmü, yoxsa? Bildiyim qədərində, yeni qəbul vaxtı, ilk, belə deyim, birinci kursa sənəd qeydiyyatında bu ümumi qoyulan bir qaydadır ki, illik təhsil haqqının birinci ilinin tamamı ödənilməlidir. Növbəti kurslarda universitetin öz, belə deyim də, güzəş deməyək, hissə isə ödəmə imkanları var. Və bununla bağlı, ekstra bir hal varsa da rəhbərliyə müraciət edib görüşə bilərlər. Bilirəm, çox sual verdim, son sual da verim. Tələbələrin, məsələn, ödənişlərində problem yaranarsa, ola bilsin gecikmə, yəni problemlər olur. Bu zaman onların imtihanlarına, yəni sistemdə qiymətlərini görməyə maniə olur, yoxsa? Əlbəttə olur. Semestrli təhsil haqqını semestr boyunca biz müəyyən qədər müddət veririk. Yəni, ödəmə imkanı veririk. Bir vaxt imkanları olur ödəmək üçün. Həmin vaxtda ödəməzsələr, təbii ki, burada müəllimlərin maaşı da var, işçilərin maaşı da var, universitetin digər xərcləri də var ki, biz həmin vaxtda əgər ödəməyən tələbələr qiymətlərini görə bilmirlər və ya imtihanlarda iştirak edə bilmirlər. Çox sağ olun, iş bizdə olunur. Buyurun, təşəkkür edin. Salam, siz necəsiz, özünüz təqdim edərdir. Sağ olun, adım Əliyə Vasimdir, mühasibatçı şöbəsi mühasib olaraq çalışıram. İşim ondan ibarət ki, tələbələrin təqaüd məbləqlərinin hesablanması, tələbə təqaüd kartlarının sifariş olunması, hesab nömrələrinin açılınması və s. Məncə sizin işiniz daha çox önəmlidir, çünki tələbələri təqaüdlər daha çox maraqlandırır. Sualımı verim. İlk öncə belə bir təqaüd var, gənc müəllimlik təqaüdü var. Bu təqaüd kimlərə verilir? Gələcəyin müəllimi təqaüdü. Aha, gələcəyin müəllimi üzrəsində. O təqaüdlər verilir o müəllimlərə ki, seçim olaraq, ilk olaraq bizim universiteti seçsinlər və 500 baldan artıq bal toplasınlar. Hal-hazırda 2015-2016-cı ilə kimi aylıq 100 manat təşkil edir. 2017-dən etibarən isə aylıq 50 manat təşkil edir. Təqaüd məsələdir.
Bəzən olur təqaüdlərin gec verilmə səbəbi, yəni gec verilir, tələbələr narahat olurlar. Bunun səbəbi nədir? Gec verilmə səbəbləri o bizdən asılı deyil. Hər bütün tələbələrə gəlib bizi günahlandırırlar əslində. Ən çox da məni günahkar bilirlər ki, niyə belə edirsiniz? Yəni, problem bizdən deyil də. Yəni, tələbələr artıq bildi ki, günahsız. Belə bir sual verim. Məsələn, təqaüd alan tələbələrin təqaüddən kəsilmə ehtimalı ola bilərmi və yaxud da təqaüdü yenidən qazana bilərlərmi? Ola bilər, bəli. Necə? Əgər orta ümumi göstəriciləri 51-dən aşağı olarsa ortalama şəkildə, onlar təqaüddən kəsil və onların yerinə digər tələbə, ondan yaxşı göstərici olan tələbə yerinə alırlar. Bir semestrlik kəsilə bilər və gələn semestrdə əgər tələbə özünü orta ömrü göstərsin, yuxarı göstərsə, o öz yerini tuta bilər yəni. Burada yer dəyişmə olur artıq. Təqaüdlərin, yəni təqaüdlərin məbləğləri haqqında nə deyə bilərdiniz? Təqaüd məbləğləri, yəni magistratura və bakalavr olaraq iki yerə bölünürlər. Magistratura tələbələrinin üçün əlaçı təqaüdləri 127 manatdır, həvəsləndirici təqaüdləri 103 manat. Adi təqaüd isə 67 manatdır. Bakalavr olaraq, bakalavr səviyyəsində oxuyan tələbələrimizə əlaçılar 115 manat, həvəsləndirici 97 manat, adi təqaüdçilərimizə 61 manat alınır. Başqa digər təqaüdlər varmı? Yəni onlar haqqında var, da? Var, prezident təqaüdü olan tələbələrimiz var. 185 manat alırlar aylıq. Sonra valideyn himayəsində məhrub olmuş tələbələrimiz var. Onlar adi təqaüdün, yəni əgər başqa bir təqaüdü almırsa, həvəsləndirici və ya əla təqaüdü almırsa, adi təqaüdün 2 misli qədər ödənilir. Əgər başqa bir təqaüd alırsa, onun 1 misli qədər. Aldığı təqaüd və onun 1 misli qədər təqaüd məbləği ödənilir. Dediniz, valideyn himayəsindən məhrum olan, bunun məsələn yaş müddəti var, yoxsa universiteti bitirənə kimi? Yaş müddəti var. Neçə yaşdır? Yəni, ümumi tədris ili götürülür, orta tədris ili 4 il müddətində və 23 yaşı tamam olana kimi. Bir də prezident təqaüdü alan tələbələr neçə bal yəni yığmalıdırlar ki, bu təqaüd ötürsünlər? Bu hər il dəyişir də, təhsil nazirliyinə görə. Dəqiq bilmirəm də, 100 nəfər mi, ya 150 nəfər mi ölkə olaraq prezident təqaüdü ala bilən tələbələr seçilir və onlar ödənir. Hal-hazırda bizim universitetdə 7 nəfər idi, biri kəsildi, 6 nəfər alır. Çox sağ olun, işimizdə uğurlar arzu edirik. Sağ olun. Sağ olun. Salam, xoş gördük. Çox sağ olun. Necəsiz? Əziz təqdim edərdiniz. Təşəkkür edirəm. Amid Zəkiyev, Mühasibatçılıq şöbəsinin mühasibi. Maliyyədə yenə hansı işlərlə məşğul olursunuz? Sahəniz nədir? Gördüyümüz iş, deməli, gündəlik maliyyə əməliyyatlarının xüsusi mühasibat proqramına yazılmasıdır. Bundan əlavə, deməli, vergi hesabatlarının aylıq, rüblik, illik tərtib olunaraq deməli, təqdim olunmasıdır. Dövlət Sosial Müdafiə Fonduna yəni rüblik, illik hesabatların tərtib olunaraq vaxtı-vaxtında təqdim olunmasıdır. İstərdim ki, əmək haqqıları haqqında da biraz məlumat verərdiniz. Onlar necə hesablanır, hansı proseslərlə? Deməli, əmək haqqı bizdə aylıq ştat cədvəlinə uyğun olaraq ştat cədvəlində göstərilən məbləğlərə uyğun olaraq hesablanır. Bundan əlavə, deməli, əmək haqqı hesablanması üçün əsas olaraq bizə əmrlər gəlir. Hər ay, hər ayın sonunda əmrlər toplanır və əmək haqqı hesablanır. Əmək haqqı müxtəlif əlavələr olur. Deməli, qeyd edə bilərəm, məsələn, xarici dil deyək ki, sertifikatına görə olan əlavələr var. Əlavə dərs saatlarına görə hesablanan əlavələr var. Bunlar, bundan başqa, deməli, işçi əgər ay ərzində müəyyən bir dövrdə xəstəliyə çıxıbsa, belə deyək, bülleten açdırıbsa, həmən bülleten hesablanır, işçinin əmək haqqından tutulur və elektron hökumət portalında hesablanaraq təkrarən işçinin hesabına əlavə olunur. Əmək haqqı deməli ayın sonunda qeyd elədiyim kimi yekunlaşır və işçilərin kartlarına köçürülür. Ümumiyyətlə nəsə demək istədiyiniz son bir şey varmı yoxsa tələbələrə, həm işçilərə? Hər kəsə işində məsuliyyətli, diqqətli olmağı
belə deyim də arzuluyuram, tövsiyə edirəm. Yəni hər kəs işində diqqətli olsa elə bilirəm ki, yəni həmin işdə uğur əldə edə bilər. Çox sağ olun. Biz də sizə işimizdə uğurlar arzu edirik. Çox sağ olun. Minnətdaram. Sağ olun. Əziz izləyicilərimiz, daha bir verilişimizin sonuna gəlib çatdıq. Gördüyünüz kimi, bugünkü verilişimizdə şən bir kollektivlə iş başında olduq və onların iş fəaliyyətini sizə təqdim etməyə çalışdıq. Növbəti buraxılışlarımızda başqa kollektivlərlə iş başında olmaq ümidi ilə sağ olun, salamat qalın.